Dövlət olan Liechtenstein Avstriya və İsveçrənin sərhədi arasında yerləşir. Ərazisi 160 kvadrat kilometr, əhalisi isə 37 mindən çox deyil. Paytaxtı Vaduz şəhəridir. Rəsmi dili alman dilidir. Yerli əhali paytaxtı Stadl, yəni kiçik şəhər, ölkəni isə Landl, yəni kiçik ölkə adlandırırlar. Kiçik dövlət olmasına baxmayaraq, yüksək həyat səviyyəsi ilə çiçəklənən sənaye ölkəsidir. Bundan əlavə, Liechtensteinin hər yerində tarixi və memarlığı ilə seçilən binalara, tikililərə və ən əsas da müzeylərə rast gələ bilərsiniz. Liechtenstein həmçinin müzeylər ölkəsi olaraq da adlanır. Dedik ki, Liechtenstein Avstriya və İsveçrənin sərhədi arasında yerləşir. Bu da onun ən unikal özəlliyidir. Belə ki, qonşu ölkələrə səyahət etmək çox asan olur. Məsələn, İsveçrənin Vux şəhərindən Vaduzə cəmi 10 dəqiqəlik yoldur. Liechtenstein Avropanın 4-cü, dünyanın isə 6-cı ən kiçik ölkəsidir. Həm də dənizə çıxışı olmayan iki ölkədən biridir ki, nə özünün, nə də qonşularının dənizə çıxışı var. Digəri isə Özbəkistandır. Liechtensteində işsizlik səviyyəsi çox azdır. Ölkənin ordusu yoxdur. Çox şeydə qabaqda olan və öndə gedən Liechtenstein qadınlara səs vermək hüququ verən dünyanın ən sonuncu ölkəsidir. Əgər bu ölkə bu qədər kiçikdirsə, bu ölkəyə gedib nə edək deyənlər üçün elə isə getdik Liechtensteinə. Liechtenstein 5 qalaya ev sahibliyi edir. Onlardan ikisi toxunulmaz qalır. Birincisi Şoles Vaduz, ikincisi isə Burg Gutenberg. Ölkənin paytaxtı Vaduz şəhərində, Alp dağlarının yamacında yerləşən Şoles Vaduz 12-ci əsrə aid tikilən qaladır. Şoles Vaduz həmçinin Liechtensteinin simvolu hesab olunur. Bu qala ictimaiyyətə adi günlərdə bağlı olur. Sadəcə Liechtensteinin milli bayramı olan 15 avqustda bu qalaya səyahət edə bilərsiniz. İkincisi Liechtensteinin cənubunda yerləşən Bazel şəhəri. Bazel şəhəri 6000 nəfər əhalisi, dinç atmosferi və təbii gözəllikləri ilə turistlərin marağını cəlb edir. Əgər Liechtensteinə səyahət etmisinizsə, buranı səyahət etmədən qayıtmamalısınız. Bazel kəndi yuxarı hissəsində Burg Gutenberg qalası yerləşir. Həmin qalanın yerləşdiyi təpə 70 metr hündürlüyündədir və bu təpə Neolit dövründən bəri qalmaqdadır. Üçüncüsü Şan şəhəri. Şan şəhəri Vaduzdan cəmi 3 kilometr uzaqda Dresch-Western massivinin ətəyində yerləşir. Bu kiçik sənaye şəhəri köhnə Roma qalasının təməlləri ilə diqqət çəkir. Burada 18-ci əsrə aid Maria Zumtrost heykəli turistlərin marağını cəlb edir. Bu şəhər Liechtensteində səyahətə başlamaq üçün möhtəşəm bir yerdir. Muzeylər ölkəsi olan Liechtensteindən bu qədər. Sizlər isə şəhərlər və ölkələr haqqında daha çox maraqlı məlumatlar əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı və rəy yazmağı unutmayın. Gələn səyahətlərdə görüşənədək.